Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın təlimatı ilə koronavirusun müalicəsində istifadə olunacaq Favipiravir adlı dərman yerli müəssisələrdə istehsal edilib. Telegraf.com xəbər verir ki, bu uğura Erdoğan'ın göstərişi ilə qurulan 32 elm adamından ibarət qrup imza atıb. Məlumatda dərmanın hazırlanmasının 40 günə başa gəldiyi bildirilib. Dərmanın yerli versiyası artıq Sənaye və Texnologiya Naziri Mustafa Varank tərəfindən ictimaiyyətə təqdim edilib. Favipiravir haqda danışan Profesör Mustafa Gözəl dərmanın koronavirustan sağalmanı sürətləndirdiyini bildirib. Stat. Bir dostum koronavirusa yoluxdu və çox ağır keçirdi. Onu bu dərman ayağa qaldırdı. Virusa qarşı çox təsirlidir və dərhal reaksiya verir. O koronavirus peyvəndi haqda da danışıb. Bunun ən tez 2021-ci ildə hazır olacağını deyib. Yaponlar tərəfindən kəşf olunan Favipiravir 2014-cü ildən bəri bir çox ölkələrdə satışdadır. Viruslara qarşı mübarizə aparan dərman sınaqlarda əks effekti müşahidə olunmayıb və koronavirusun müalicəsinə müsbət təsir göstərdiyi Çin hökuməti tərəfindən açıqlanıb.